diye çatır ki el çatır vursun da Bakının Xətay rayonunda vətən müharibəsi qəhrəmanı şəhid kapitan Ceyhun Həsənovun anım mərasimi keçirilib. Tədbirdə Xətay rayon icra hakimiyyətinin başçısı Rafiq Quliyev, ictimaiyyət nümayəndələri, şəhidin ailə üzvləri və döyüş yoldaşları iştirak ediblər. Tədbir Azərbaycanın dövlət himni ilə başlayıb və şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Daha sonra məktəblilərin ifasında ədəbi bədii kompozisiya nümayiş olunub. Çıxışçılar Ceyhun Həsənovun qəhrəmanlığından, döyüş yolundan və 44 günlük vətən müharibəsində Azərbaycan ordusunun şanlı qələbəsindən bəhs eləyiblər. Komandirlərlə döyüşə girirlər. Onun 80 nəfəri təkcə heyət üzvü Ceyhun müəllim olur. Kapitan Ceyhun müəllim. Düşmənlərimiz bizə zərbə göstərərlə Ceyhun görür ki, çox qanlı xatanı günlərdir. Bizim onların başından yaloy tökürlər. Özünün yanı sevgisiylə, özünün necə deyim, ürəyinin, yəni Azərbaycanı sevmək irəmizinlə atıb özünü qabağa sol tərəfdən gedib, ermənin 3 dənə postunu, yəni hər postda da 10 nəfər, postunda erməninin o mənfur düşmənləri, o hiləgər düşmənləri, onların adlarını mən yaxşı qələmə verə bilmərəm. Yəni vəhşi heyvanın yuvaları kimi o yuvada məhv eləyib, sonra bir dənə də postlarını məhv eləyib, geri qayıdarkən miniyə düşüb, qəhrəmanzasına şəhid olmuşdur. O yaşlılarından seçilirdi təmkin ilə, oxumağı ilə, idmanı ilə, fiziki gücü ilə, bütün imkanlarına seçilirdi və o bugün də sübut elədi ki, həqiqətən də vətən darda olduğu zaman birinci önlərdə özündə ən birinci gecə, yəni 27-ci gecə Cənab Ali Başkomandan komanda verdi, döyüş əmrimiz, yəni hüzum əmri olduqda öz yəni ön xəttin yayılmasında birinci fədakar milli qəhrəmanımız, vətən müharibəsi qəhrəmanımız Həsənov Ceyhun aydın oldu. Ceyhun ilk döyüşdə ilk səhdi yaran, ilk xətti yaran, ilk döyüşçü, ilk zərbəçi olub Ceyhun. Elə bir Qarabağa iç xətti açan, ilk yol açan Ceyhun olub. Ceyhunun səlahiyyətində olan 80 nəfər heyəti olub, 80 nəfərin əhatəsində heyətlə birlikdə döyüşə girib. Öz cəsarətinlə, öz hünəri ilə bu ada, bu səviyyəyə yüksəlib Ceyhun. O adı qazanıb. Qeyd eləyək ki, Ceyhun Aydın oğlu Həsənov 1985-ci il oktyabrın 29-unda Tovuz rayonunun Çeşməli kəndində dünyaya göz açıb. O, Cəmşid Naxçıvanski adına hərbi liseydə və Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbində təhsil alıb. Ceyhun Həsənov vətən müharibəsinin ilk günündə 27 sentyabr 2020-ci ildə Füzuli rayonu uğrunda gedən döyüşlərdə şəhid olub. Prezident İlham Əliyevin sərəncamlarına əsasən Ceyhun Həsənov ölümündən sonra vətən müharibəsi qəhrəmanı adı. Vətən uğrunda Füzulinin azad olunmasına görə, Qubadlının azad olunmasına görə və Şuşanın azad olunmasına görə medalları ilə təltif olunub. Qeyd eləyək ki, Ceyhun Həsənov vətən müharibəsində Xətai rayonunun ilk şəhididir. Nərmin Bəhruzi, Vüqar Xanlarov, Leyla Mehdi qızı, Report.